Yola saldığımız əjdaha və qarşılayacağımız ilan ilində TV Magazini hansı məşhurlar təbrik etdi? 2002-ci ilin ən cazibədar cütlükləri kimlər seçildi? Glamour jurnalı ilin ən yaraşıqlı kişiləri kimləri hesab etdi? Bəs görəsən ilin dəbli qadınları siyasına kimlər düşməyə bacardı, kimlər isə bacara bilmədi? 2002-ci ildə məşhurlar dəb aləmində öz sözlərini demiş övladlarına nə qədər pul xərclədilər? Forbes jurnalının araşdırmasına əsasən ilin ən çox qazanan müğənniləri və aktrisaları kimlər oldu? Media tərəfindən ən çox danışılan və gündəmdən düşməyən məşhurlar kimləri oldu? Bunlar hamısı TV Magazində.